Amma çox təəssüf ki, ölkədə gedən hər tərəfli inkişafı gözü götürməyənlər və görülən bütün təqdirə layiq işlərə kölgə salmaq istəyənlər var. Bakı Şəhər Baş Polis İdarəsi aksiya ilə bağlı məlumat yayıb. Qeyd olunub ki, aksiyanın təşkilatçıları bugün saat 15-dən başlayaraq ümumi sayı təxminən 220 nəfərədək olan bir neçə qrupla müxtəlif istiqamətlərdən metronun 28 may stansiyasının önündəki meydana daxil olmağa cəhd göstəriblər. Görülmüş tədbirlərlə hüquqa zidd hərəkətlərin genişlənməsinin qarşısı alınıb, qanunsuz aksiyanın təşkilatçıları və fəal iştirakçıları da daxil olmaqla 60 nəfər saxlanılıb. Onlardan 18 nəfərin əməlləri ərazi polis qurumlarında müvafiq qaydada sənədləşdirilərək toplanmış materiallar qanunla müəyyən edilmiş tədbirlərin görülməsi üçün məhkəmələrə göndəriləcək. İzahatları alınmış daha 42 nəfər hüquqa zidd hərəkətlərin yol verilməzliyi barədə rəsmi xəbərdarlıq edildikdən sonra buraxılıb.